Şirvan Meronun təzə rəisi Anar Cəfərov köhnə bazara təzə nırx qoyur. Yeni rəis köhnə maklerləri təzələyib və qiymətləri qaldırıb. Məlumdur ki, Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov Baş Dövlət Yol Polis İdarəsinin Şirvan şəhərində yerləşən 4 saylı rayonlararası qeydiyyat imtihan və texniki baxış şöbəsinə yeni rəis təyin edib. Yeni rəis polis polkovnik leytinantı Anar Cəfərov bu təyinata dək Baş Dövlət Yol Polis İdarəsinin qeydiyyat imtihan idarəsində çalışıb. Belə demək mümkündürsə, Anar Cəfərov qeydiyyat imtihan məsələsində böyük staja malikdir. Öncə Mero dediyimiz qurumlarda baş verən problemlərə nəzər salaq. Bu qurumda sürücülük vəsiqəsini almaq istəyənlər mütləq prava maklerləri ilə sövdələşməlidir. Düzdür, ölkədə korrupsiyaya qarşı ciddi mübarizə gedir, amma Merolarda bu hiss olunmur. Yəni Merolar köhnə qayda ilə işlərinə davam edirlər. Rüşvət vermədən prava almaq müşkül məsələdir. Prava maklerləri isə özlərinin keyflərinə uyğun olaraq 1300 manat, bəzən 1400 manat, hətta 1500 manat müəyyən edirlər. Bu məsələdə kənar şəxs ola bilməz. Maklerlər hamısı Meronun rəisi öz inandığı, etibar etdiyi şəxslərdir. Hətta rayonların Mero rəisləri dəyişəndə maklerlər də dəyişir və yeni komanda yaranır. Bu pazarlıq vətəndaşlarda ciddi narazılıq yaradır. Hətta konkret şikayətçilər var ki, sualları cavablandırsa da ona sürücülük vəsiqəsi verilmir. Bu Meroların qızıl qaydasıdır. Digər bir şikayətçi isə qeyd edir ki, mən pul vermədiyimə görə suallara cavab vermək üçün istədiyim kompüteri seçə bilmərəm. Mütləq Mero əməkdaşının dediyi kompüterin arxasında əyləşməliyəm və imtahandan kəsilməliyəm. Yəni kompüter filan boş şeydir, pulunu ver, pravanı al. Digər şikayətçi qeyd edir ki, sənədlər yığılır, arasındakı pulla bərabər Mero rəisinin kabinetinə aparılır. Bunlardan əlavə Merolarda maşınların texniki baxışı üçün rüşvət alınır. Eyni zamanda öz avtomobili üçün nömrə almaq istəyən vətəndaşlardan dövlət rüsumundan əlavə rüşvət də alınır. Bahalı nömrələr isə öz yerində. Bir sözlə, ölkədə korrupsiyaya qarşı mübarizə gedir. Merolarda isə rüşvət və korrupsiya çəkilənir. Şirvan Meronun yeni rəisinə gəldikdə isə yuxarıda əbəs yerə qeyd etmədik ki, Anar Cəfərov qeydiyyat imtahan məsələsində böyük staja malikdir. Məlumatlı mənbənin gündəlik paket dediyinə görə yeni rəisi gələn kimi köhnə prava maklerlərini təzələyib qiymətləri qaldırıb. Yəni köhnə hamam təzə taz. Təzə rəis özü ilə bərabər 4 saylı Şirvan Meroya təzə qaydalar gətirib. Atalar demişkən köhnə bazara təzə nırx qoyub.